Salam, hər birinizi xoş gördük. Efirdə mən Ülkər Abbaszadə. Bugün olan xəbərləri diqqətinizə çatdırıram. Dərman mafiyasında adı hallanan deputat oğlu danışıb. Deputat Elmir Axundovanın oğlu Həbib Axundov saxta dərman əməliyyatında adı keçən Elit Apteklər şəbəkəsinin onların ailəsinə aid olması ilə bağlı yayılan xəbərlərə münasibət bildirib. Həbib Axundov açıqlamasında deyib ki, əvvəl Favorit marketlər şəbəkəsini onun adına bağlayırdılar. Mənim özümə də maraqlı idi ki, Favorit görəsən kimə məxsusdur. Araşdırdım, məlum oldu ki, başqa bir şirkətindir. İndi də Elit Aptekini mənim adıma bağlayırlar. Aptekin sahibini belə tanımıram. 1993-cü ildən həmin apteklər işləyir. Anam o aptekin birindən dərman alıb. Mən heç bilmirdim ki, o aptek şəbəkədir. Elə bilirdim ki, 2-3 dənədir. Nəsimi rayonunda bir dənə qeyri-yaşayış obyektim var. 73-75 kvadrat metr olar. Həmin yeri aptekə icarəyə vermişəm. Əlimdə icarə müqaviləsi də var. İcarəyə vermək dərman mafiyasını işlətmək deməkdir. Həbib Axundov 8 milyona cinayət işindən də danışıb, o qeyd edib ki, cinayət işi çoxdan bitib, iş məhkəmədədir. Mən də həmin məsələdə zərər çəkmiş qismindəyəm. Artıq həbslər də var. Prezidentin köməkçisi Əli Həsənov status yazdı. Tutduğunuz səhv yoldan çəkinin deyə müraciət etdi. Xaricdə məskunlaşmış bəzi soydaşlarımız bugün anti-Azərbaycan ailələrin əlində bir alətə çevrilib. Bunu Azərbaycan Prezidentinin İctimai-Siyasi Məsələlər üzrə köməkçisi Şöbə Müdürü Əli Həsənov Facebook hesabında yazıb. Əli Həsənov qeyd edib ki, təəssüf hissi ilə bildirirəm ki, xaricdə məskunlaşmış bəzi soydaşlarımız bugün anti-Azərbaycan dairələrin əlində bir alətə çevrilib. Onlar dövlətimizi, xalqımızı və ölkə hakimiyyətini gözdən salmaq üçün fəal istifadə edirlər. Görünür, bütün bu canfəşanlıq, müxtəlif ölkələrdə keçirilən tədbirlər, bir ölkədən digərinə və hətta bir qitədən başqasına edilən səfərlər sırf şəxsi təşəbbüs deyil. Heç şübhəsiz bütün bunların arxasında xaricdəki bəzi anti-Azərbaycan dairələrdən və imkanlı Azərbaycanlardan alınan böyük miqdarda pullar və mütəmadi təlimatlar dayanır. Belələrinə üz tuturam, tutduğunuz səhv yoldan çəkinin. Xaricdə öz ölkəsinə və xalqınıza qarşı belə canfəşanlıqla təbliğat aparmaqdansa, intellektinizin imkan verdiyi dərəcədə Dağlıq Qarabağ münaqişəsi ilə bağlı həqiqətləri yaşadığınız ölkələrin ictimaiyyətinə çatdırarsınız. Bacarırsınızsa həmin ölkələrdə Azərbaycanın haqq sözünü deyən, Ermənistanın işğalçılıq siyasətinə qarşı çıxan siyasətçilərlə, politoloqlarla, qeyri-hökumət təşkilatları və kütləvi informasiya vasitələri nümayəndələri ilə əlaqə qurun. Onları öz tədbirinizə cəlb eləyin. Belə etsəniz, mənsub olduğunuz xalqın hörmət və etibarını qazanarsınız. Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağıb başsız qalmış Bakı şəhər icra hakimiyyətini itham etdi. Xəbər verildiyi kimi, Qarabağ Azadlıq Təşkilatı həmçinin bir sıra ictimai xadimlər Qarabağ döyüşçüləri Qarabağ mitingi keçirmək üçün Bakı şəhər icra hakimiyyətinə müraciət göndərib. Qarabağ Azadlıq Təşkilatının mətbuat xidmətindən verilən məlumata görə, müraciətdə mitingi mayın 12-sində İnşaatçılar metro stansiyası yaxınlığındakı məhsul stadionunda keçirilməsinin şərait yaradılması istənilir. Mitingdə Qarabağa azadlıq, ya Qarabağ ya ölüm, ya Qarabağa azad et, ya kənara çəkil, Qarabağda azadlıq müharibəsinin başlanmasını tələb edirik kimi şüarların səsləndiriləcəyi bildirilib. Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağı isə bildirir ki, Bakı şəhər icra hakimiyyəti ilə mayın 10-da əlaqə saxlayıblar. Şöbə müdürü Zaur Ramazanov telefonda onlara məktuba hələ cavabın olmadığını deyib. Dedi ki, cavab yoxdur, rəsmi cavab olacaq ya yox, bu da bilinmir. Belə başa düşdüm ki, məktuba rəsmi cavab olmayacaq. Yəqin Qarabağ mitinginə rəsmi yox cavabını verməyə dilləri gəlmir. Ona görə də rəsmi cavabsız ötüşməyə çalışırlar. Hesab edirik ki, Bakı şəhər icra hakimiyyətinin bu davranışı çox böyük bir abırçılıqdır. Qarabağ mitinginə icazə verməmək sadəcə heyrət yaradır. Keçək növbəti xəbərimizə. Əfv fərmanı veriləcək tarix açıqlandı. 28 may Azərbaycan Demokratik Cümhuriyyətinin 100 illik yubileyi münasibəti ilə əfv fərmanı veriləcək. Bu barədə Əfv Məsələləri Komissiyasının üzvü Qarabağ Müharibəsi Əlilləri, Veteranları və Şəhid Ailələri İctimai Birliyinin sədri Mehdi Mehdiyev açıqlama verib. Onun sözlərinə görə Əfv Komissiyasının iclasları davam edir və müraciətlərə baxılır. Komissiyaya 1000-dən artıq müraciət daxil olub və onlara mərhələli şəkildə baxılır. Daxil olan müraciətlərin hamısına baxılana qədər iclaslar davam edəcək. Artıq yarısından çoxuna baxılıb. Qeyd edək ki, müstəqillik əldə etdikdən indiyənə dək imzalanmış əfv sərəncamlarının nəticəsində 7000-dən artıq şəxs cəzadan azad edilib yaxud müddətli cəza ilə əvəzlənib. ASTV-nin sədrini öldürməyə cəhddə təqsirləndirilən şəxsin vəkili ilə bağlı vəkillər kollegiyasına müraciət olunacaq.
Bakı Ağır Cinayətlər Məhkəməsində Azərbaycan Dövlət Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin sədri Arif Alışanovu öldürməyə cəhddə, ona qarşı dələduzluq etməkdə və digər cinayətlərdə təqsirləndirilən Şücayət Əkbərov, Qoçalı Cəbiyev, Zöhrab Şirinov və Akşin Hüseynovun barəsində olan cinayət işi üzrə məhkəmə iclası davam etdirilib. Prosesə sədrlik edən Əfqan Hacıyev bildirib ki, təqsirləndirilən Qoçalı Cəbiyevin vəkili növbəti dəfə prosesə gəlməyib. Bununla bağlı vəkillər kollegiyasına müraciət olunacaq. Buna görə proses mayın 18-də davam etdiriləcək. Qeyd edək ki, təqsirləndirilən şəxslər Cinayət Məcəlləsinin 29-cu, 120-ci qəsdən adam öldürmə və 178-ci dələduzluq və digər maddələrinə əsasən ittiham olunurlar. Bugünə olan xəbərlər bu qədər. Sağ olun, salamat qalın.